Əməkdar artist Mətanət İskəndərlinin oğlu Kərim məhkəmənin qərarına münasibət bildirib. İfaçının oğlu təsir dairəsi verilişinə telefon zəngi ilə qoşularaq deyib, bu tanışlıq məhkəməsi idi, təxirə salınmalı idi, belə olacağını gözləmirdim. Uşaqlar da məhkəməyə hazırlaşırdılar. Oğlum Tuncay stres altında idi, onun artıq 13 yaşı olacaq, amma onu danışdırmadılar. Ata kimi deyə bilərəm ki, uşaqlarımın arxasındayım. Bugünə kimi onlara həmişə mən baxmışam. O dırnaqarası müqəddəs ana rolunu necə oynayır, inşallah insanlar onu da görərlər.